Və tam səmimi deyirəm, mən universitetdə bir qızı sevirdim, daha doğrusu elə dərk eləyirdim ki, sevirəm. Sonra anladım ki, bu əsl sevgi deyilmiş. Sonra bir müddət böyüdüm, müəyyən bir yaşa gəldim. O sevgi deyilmiş, anlamaq deyil. Yox, əsl sevgi deyil. Yox, bilirsən necə, o sevgi deyilmiş kimi anlamaq deyil. O, hazırki yaşın üçün səni qane etməyən sevgidir. Ay, sağ ol. Çünki insan yaşa dolduqca insan kamilləşir, düşüncələri artır. Həyatdan da, məhəbbətdən də, insanlardan da, dostluqdan da, ailədən də istəklərin yaşın artdıqca dəyişir. Mən elə bir cümlə dedim, davamını gətirməsəm axşam evə gedə bilməyəcəm. Mən Universitetdə qalıb. Yox, indi mən davam eləyim. Sən həmişə vəziyyətdən çıxmısan, sən artıq ağzından çıxıbsınız. Demək, universitetdə sevirdim, düşünürdüm, sevirəm, doğrudan da çox təmiz bir hisslər idi. Amma indiki yaşımda anlayıram ki, məni dəyişdirən, məni ailə nə olduğunu dərk elətdirən insanı mən sevirəm. O mənim yanımdadır və akşın tam razıyam. Hər nə olursa olsun, sənin yanında olan səni sevəndir, sənin sevdiyindir. Nə olur olsun. Yəni getməyən, Bəli. səni əsl sevəndir. Ona görə də bütün sevənlərə, səmimi sevənlərə və səmimiyyətlə, səmimiliyi ilə yanımızda olan bütün sevənlərə təşəkkür edirik. Mən tam səmimi deyirəm, kişi sevəndə fərqli olur. Onun üçün söhbət maddi şeylərdən gedir, hamısını fəda edir. Ev olsun, maşın olsun, zaman olsun, ona fəda edir. Onu düşünür, özündən çox, özünə xoş olan şeylərdən çox ona xoş olan şeylər edir. Mən bir yeməyi sevmirəm, amma onu sevdiyinə görə illərdir, 4-5 ildir ki, yeyirəm. Çünki o sevir. Və bilmirəm, nədən oldu belə danışdım, İfratın deməyi, Akşinin deməyi. Ya sən sevirəm, valla, özü çox sevirəm.